Bəzən deyirlər ki, orqanizm tələb edir nikotini. Nə etsinlər ki, hansı qidalarla onu balanslaşdıra bilsinlər ki, siqaret atmaqda onlara yardımcı olmuş olsun? Əslində, yəni, siqaretə başlamaq da, atmaq da bir insanın özəlində olacaq bir işdir. Sadəcə bir iradə məsələdir. Necə başlayıbsa, eləcə də bitirmək mümkündür. Və bəzi doğru yanlışlar var ki, doğru bilinir ki, siqareti həmən tərk etmək olmaz, hissə-hissə tərk etmək lazımdır. Bəli. Atandan sonra həmən orqanizmdən filan problemlər olur, heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, nikotinin orqanizmə daha çox qəbul olunduğu zamanı asetilxolin reseptorları blok olunur. Elə bir ki, sinir qeyri-müəyyən çalışmağa başlayır. Nəinki sinir bu əzəllərə daiddir, digər daxili orqanların funksiyalarına daiddir. Nikotinlə zəngin olacaq, onsuz da qidalar var. Həmçinin bizim bədənimiz onsuz da nikotin istehsal eləyə bilir. Yəni, bunu artıq şəkildə istifadə etməyə ehtiyac yoxdur. Bəzən B3 vitamini var, niasin deyirik və bu vitamini orqanizm özünə istehsal edir və bəzi qidalarda da var. Məsələn, pomidor, badımcan, ispanaq, cəfəri bu tipli qidaların tərkibində var və gündəlik diyetə bunları artırmaq daha məqsədə uyğundur. Çünki hamıda B3, yəni nikotin turşusu çatışmazlığı deyən xəstəlik yoxdur ki. Amma kütləvi insanların siqaret istifadə etdikdən sonra siqaretdə təkcə nikotin deyil ki, tərkibində o qədər sadaladmadığımız aktiv kimyəvi maddələr var ki, onlar bizim orqanizm üçün artıq yük hesabı olunur. Və düşündüyümüz qədər də siqaretin tərkibindən biz nikotin o qədər almırıq onsuz da. Alacağımız fəsad törədəcək məsələ onun üzərində olacaq əlavə daha çox qatqılardır. Və bu qatqılar nəinki tənəffüs sisteminə, həmçində ən böyük mən deyərdim ki, müraciət edən pasientlərdən də görürəm, mədə bağırsaq sisteminə daha çox mənfi təsiri var. Məsələn, mən deyərdim ki, mədə xorasını ən rahat yaradan problem, səbəb biri ilə siqaretdir. Biz ən çox öz kürək, ağciyər filanı edirik, mən mədən daha çox deyərdim. Və artıq mədə xərçəngi yaranma riskini belə siqaretlə əlaqələndirmək daha doğrudur. Xüsusilə də birinci qan qrup insanları nəzərdə saxlamaq daha uyğun olar. Nikotinin istifadəsiz aradan götürmək və siqareti atdıqdan sonra bir vərdişdən uzaqlaşmaqdan ötürü adətən balqabaq toxumundan, sonra yer fındığı filan, belə bir bəli, günəbaxan toxumundan istifadə olunur. Bunun serotonini artıracaq təsiri də var. Çünki siqaret istifadə olunan vaxtında, nikotin istifadə olunan vaxtı serotonin miqdarı birdən-birə qanda arta bilir. Və bu artım da müvəqqəti olaraq keçir. Yəni, orqanizmdə bütün günü, bütün il boyu qalmır. Bunu qidalarla ala bilərik. Məsələn, küncütün toxumunu hər gün səhər-səhər istifadə etmək, o bizə serotonini verə bilir. Simitin üzərində olunan və yaxud da elə çörəyotun özünü qeyd edilir. Bunları əvvəllər çox istifadə edirdilər. Siqareti həmən buraxan insanlar bu toxumlara üstünlük, yəni üst üstə daha yaxşı olur. Toxum formasında çeynəsə yiyə bilər, əlbəttə. Yəni, və yaxud da balqabaq və günə.